Selamun aleyküm. Har dayam, hökməli, qov yoldayam. Bir dənə qiyməti dəyərindən 9000 aşağı. 9000 indirim oldu evin üstündə. Baxın, eşə bıraq oldu, girdim. Kombisinə qədər var. 4 otaqlı evdir. Ya dəyəri 52000-ə eylirdi. İndi qiymət düşdü. Nətiyə düşdü onu deyəcəm. Baxın, anonsamız evidir. Tam təmirdir. Burada gəldi bir dənə detisko otağımızdır. Baxın, radiatorlar bütün otaqlarda var. Qiyməti bilirsən neçədir? Heç neçə. Qiymət 43.500 manata 4 otaq yoldan birinci. Qazı var, suyu var, işığı var, mərkəzi kanalizasiyası var. Yəni yaşayış üçün hər şey var burada. Hər şey var. Yəni 43.500 yol qırağı yoldan birinci yer üçün ideal qiymətdir. Burada da gəldi. Bir dənə də burada zal studio otağımızdır. Bunun ölçüsü normaldır. Qiyməti də yaxşıdır. İlk gündə bu qiymətə normaldır. 3 dənə də hamam sanuzeli var bildiyiniz kimi buranın. Oradan yanıyor. Burada da gəldi. Baxın, yataq otağından hamam sanuzeli var. Odur. O da tam təmirdə aksesuarlar qoyulub. Baxın, normal təmiri var. Pəncərəsinin qabağı boşdur. Yoldan gəldiyim birinci yerdir. Baxın, burada pəncərəsidir. Pəncərəsinin raşotkasına qədər var. Qiyməti normaldır. Çölünü də çəkəcəm. 43.500-ə görə çox yaxşıdır. Yəni, bu günkü gündə bu qiymətə biraz çətin ev tapılır. Üstəki bu kvadratdır. Rahat 120-130 kvadratlıq evdir. Həyəti də genişdir. Baxın, baxın, çəkildi. Buddan. Bura navesidir. Navəsi də qəşək düzəldilib. Aşağıda da ayaq olusu var. Üçüncü ayaq olusu oradadır. Pes kombi otağı da oradadır. Yay mətbəxti kimi burada da düzəldiblər. Yəni, bu qiymətə normal qiymətdir. Normal təmiri də normaldır. Ağa saxlığın yoluna qoyaqın. Qiymətinə görə gözəl variantdır. Suyun sayğacına qədər var. Baxın, suyun sayğacına qədər hamısı var. Əlaqə saxlayın yoluna qoyun, hər qiymətə əldə evlər var. Kim də evini satırsa əlaqə saxlasın yoluna qoyaq, sağ olun.